Gürcüstanın paytaxtı Tbilisidə təşkil edilən Para Powerlifting üzrə Dünya Kubokunda uğurla çıxış edən milli komandamız vətənə qayıdıb. 10-12 may tarixlərində keçirilən beynəlxalq yarışda Azərbaycan milli komandası 6 paralimpiyaçı ilə təmsil olunub. İdmançılarımız 3 qızıl və 3 gümüş olmaqla ümumilikdə 6 medal qazanıblar. 49 kiloqram çəki dərəcəsində çıxış edən Pərvin Məmmədov ümumi qaldırmada qızıl, ən yaxşı qaldırmada isə gümüş medal əldə edib. 88 kiloqram çəki dərəcəsində yarışan Rəsul Zəkiyev hər iki qaldırmada rəqiblərinə şans verməyərək 2 qızıl medal qazanıb. 107 kiloqramdan artıq çəki dərəcəsində çıxış edən Talib Zeynalov ümumi qaldırmada gümüş medala sahib olub. 61 kiloqram çəki dərəcəsində mübarizə aparan Zəhra Dadaşova isə ən yaxşı qaldırmada gümüş medal əldə edib. İdmançılarımızı Heydər Əliyev adına beynəlxalq hava limanında Milli Paralimpiya Komitəsinin rəsmiləri və idmançıların ailə üzvləri qarşılayıblar. Millimizin üzvləri təəssüratlarını Dost TV ilə bölüşüblər. Yarışda çıxışımız çox çətin oldu. Çəki atdıq, biraz hava başqa cür idi. İlk dəfədir açılış elədik yarışa bu il. Çox əhval-ruhiyyə yüksək idi əlbəttə ki. Təlim məşq toplantıları oldu Gürcüstanda. Həm Gürcüstanda qalıb orada ab-havanı yaxşı qəbul elədik. Oranın ab-havasına öyrəndik və oranın ab-havasına adaptasiya olduq. Sonra isə Tbilisiyə getdik yarış yerinə. Və orada rəqiblərim vardı, erməni rəqibim vardı, Yordaniyalı rəqibim vardı və 145 kiloqram nəticə göstərərək erməni rəqibini üstələyərək ikinci yerə və Yordaniyalı rəqibim isə birinci yer oldu. Və əlbəttə qürur verici bir hiss idi. Sonra himnimizi səsləndirdik. Ölkə başçısına, komitə rəhbərliklərinə öz təşəkkürümüzü bildirirəm. Bizə göstərdiyi qayğıya, diqqətə görə çox sağ olsunlar. Hər şey çox gözəldir. Yaxşı nəticə ilə qayıtmışıq ölkəyə. Əlbəttə gedəndə də yaxşı hazırlaşmışdıq. Komandada ruh yüksəkliyi var idi. Ona görə də elə yaxşı nəticələrlə də qayıtdıq. Hər şey çox yaxşıdır. Növbəti hədəflərim inşallah qarşıdan gələn dünya çempionatıdır. İnşallah ona hazırlaşırıq. Orada da yaxşı nəticələr əldə etməyə çalışacağıq.